Xeyr, heç cür vacib deyil. Çünki bizim o qədər yaralı əskərlərimiz var, bu dəqiqə ehtiyacı olanlar var. Hətta mənim özümə də elanlar atırlar ki, paylaşın, yəni ki, bizə xalq kömək eləsin ki, yardım olunsun, sonuçta nəyisə kömək olsun da, dərmanını ala bilsin. Çox xəstəxanalarda da kömək olmur. Yəni bu vəziyyətdə olan bir ölkə üçün 450 milyona yeni binaya ehtiyac yoxdur. Təbii ki, yoxdur. Mənə görə yox. Çünki əsas qazilərimiz, qazilər, şəhid ailələrimiz var ki, hansı ki, demək olar ki, evləri olmayan insanlarımız var ki, yəni onlara yardım eləmək lazım, onlara kömək eləmək. Elə uşaqlar var ki, heç atasını görmədən, atası rəhmətə gedib, də əskərlərimiz var, cavanlarımız var. Yəni onlara yardım eləyib ölkəmizi orta səviyyəyə çatdırandan sonra bəlkə də ona ehtiyac var. Amma hal-hazırda onsa Azərbaycanda banklarımız çoxdur. Yəni buna nə ehtiyac var idi? Və üstə gəldi onsa bankə müraciət eləyəndə adi bir insan olduğunu heç bir iş görə bilmir. Çünki dövlət işimizin deməli olar ki 20% var, 80% yox. Mən ona ərayişi haradan tapıb geyib oradan kredit götürəcəm. Yəni çox yəni əsas qazilərimiz və belə deyim də əskərlərimiz var, yaralılarımız var. Onlara yardım eləmək lazımdır. Ha ondan sonra nə düşünmək olar ola? Yox, yox, yox. Çünki ən gözəl, ən gözəl bina buydu. 150 milyonu ən yaxşı Qarabağa xərcləmək idi. Yəni müharibədən yeni çıxmış bir dövlət üçün pandemiyanın bu vaxtında 450 milyonu bina lazımsız bir bina. Xeyr, lazımsız bina idi. Çünki lazım deyildi. Ən gözəl binadır. Kapıda Milli Bankın binasının özü ən gözəl binalardan biridir. Dəyirman bildiyin lazım deyildi. Dəyirman bildiyin eləyəcək, çaxsaq başarılır. Xeyr, hal-hazırda daha ehtiyacı olan hissələr var, onlara ödənə bilər. Məsəl üçün nələrə, hansı da əsas ehtiyacı olan işlər, çox olur xəstələnmə? Məsələn, keçən il ümumiyyətlə işləməyən insanlar var. Əlbəttə ki, əsas növbədə şəhid və qazi ailələrdir, amma onlar üçün məncə büdcədə kifayət qədər pul var onlar üçün ödənməyə. Bundan əlavə də keçən il işləməyən insanlar üçün ən azından nəsə edə bilərlər. Valla, mənə şərə salma qardaş. O lap gözəl binadır, onu təzələməyə nə şeydir? Lazımdır. Başqa ölkədə, öz ölkəmizdə o qədər məktəbi var, tikiləsi, baxçası var, pensiyoneri var, pensiya verəsi 130 manat, ən aşağı pensiya 100 manat. Nə pensiyadır, kimin nəyinə çatır o? Onları cəmaata versə, cəmaat da dövlətdən də razı olar. Hamıdan da, sizin çəkən kanalınızdan da razı olar, hamıdan razı olar, amma hana vermirlər. Mərkəzi bank üçün bina tikdirir? Yox. Lazım deyil o bina? Yəqin ki, hər bir şeyə xərcləmək olar. Məsələn, pandemiyada işsizlikdir, şəhid, zəlzələləri. Neçə aylardır cəmaat işləmir. İndi dövlətə işləyən biraz dolanır, amma belə işləməyənlər onlar üçün çətindir də. Uşaq pulu yoxdur. Maaş azdır və belə şeylər. Şəhid ailələr üçün. Qazilərimiz var. Bəli, hamısı üçün. Nə qədər şəhidimiz var, onların evlərini görmüşük, necə yaşadıqlarını. Xeyr, vacib deyil. Bu karantin vaxtı, bu müharibə vaxtı, yəqin ki, insanlara kömək məqsədinə elə bilərdilər. Məsələn, evsizlər çoxdur. Yəni, belə bir çitəyədir. Normal bir qiymətdə insanlara ev verə bilərdilər, kirayı kimi. Hamı özünə kirayı yox, ev ala bilərdi. Təbii ki, şəhid qazilərini xərclənməyə. Təbii ki. Təbii ki. Təbii ki, onlara xərclənməyə vacibdir. İndiki vəziyyətdə binanın tikilməsi, yəni ki, dövlət üçün bəlkə də əhəmiyyətlidir. Amma şəhid qazilərini də başa düşmək lazımdır. Onlar can qoyublar vətən uğrunda. Biz hamımız ona borcluyuq. Şəhidlərin qarşısına baş əyirəm, qazilərə də Allahdan şəfa verirəm. Hazırki vəziyyətdə məncə ehtiyac yox idi, çünki kifayət qədər və modern dizaynda binalar var, onlardan istifadə eləmək mümkündür. Hansı ki, dövlətin balansındadır və hal-hazırda boş qalır. Yəni, məncə o binalardan istifadə olunsaydı, daha məqsəd uyğun olardı. Bax, bu 450 milyon manata yeni binaya ehtiyac yox idi, 450 milyona nəyə xərcləmək olardı ölkədə, əlavə hansı? Müharibədən çıxmış bir ölkə kimi, mən yəni bir sıravi vətəndaş kimi təklif edərdim ki, bu şəhid və qazi ailələrinə sərf olunsun. Və yaxud o dediyimiz kimi şəhid və qazi ailələr üçün dövlətin xüsusi bir planı zatən varsa, onda heç olmasa işğaldan azad olunan regionların inkişafına sərf olunsun. Məncə bu daha məqsəd uyğun olardı. Vallahi mən yalan deyərəm, mən elə şeylərdən bankla heç əlaqəm yoxdur.
Bankdan nə pul götürmürəm, nəsə, bankla işim yoxdur, deyin ona görə mənə maraqlıdır. Ümumiyyətən 450 milyon manatı dövlət yeni bina tikdirincə başqa şeylərə xərcləyə bilər. Başqa şeylərə, əlbəttə, əlbəttə başqa şeylərə xərcləyə bilərlər, əlbəttə ki. Məsələn, ən çox ölkədə nəyə ehtiyac var ki, o pulu ora xərclənməli idi? Çox yerə, o qədər yerə, bu kasıb-küsub, imkansız, bu qaçqınlar bu dəqiqə nə vəziyyətdə yaşayır. Nə olsun, indi şükür Allaha, yerimiz, dövlətimiz, mən də özüm Zəngilanlıyam, Allaha şükür, alındı diyorum. Amma torpağımız hələ ki gedə bilmirik. Bizlərə xərcinə, tək bizlərə yox, ümumiyyətlə kasıb-küsuba, imkansıza, o xəstələr, yaralılarımız var, onlara xərclənsin inşallah. Bəli, onların sağlamlığından, Instagramdan oxuyuruq, internetdən görürük onlar nə vəziyyətdədir. Elələri var, heç baxımsızdır onlar. Videolarımızı vaxtında izləmək istəyirsinizsə, YouTube kanalımıza abunə olun.